Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər, Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zühran Musayeva, rejissor pulda arxasında Mina xanım Mamayev. Bugün Mahaçqala və Kaspisk şəhərləri arasında trolleybus xətti işə salınıb. Bu əlaqəli təntənəli açılışda Respublika rəhbəri Ramazan Abdullətiyev da iştirak edib. Məlum olduğu kimi, cari 2017-ci il Rusiya miqyasında ekologiya ili elan olunub. Dağıstanda ekologiya ilinin rəsmi açılışına həsr olunmuş təntənəli tədbirlər sabah fevral ayının 2-sindən baş alacaq. Respublikanın Təbii Ehtiyatlar və Ekologiya Nazirliyindən verilən məlumata əsasən bu əlaqədə Mahaçqala ətrafı Krasnarmisk qəsəbəsində təkər emalı üzrə EcoPromline zavodunun açılış mərasimi keçəcək. Mahaçqalada Poeziya Teatrında ekologiya və ətraf mühit başlıqlı fotosərgi təşkil ediləcək. Tədbirlərdə Respublika rəhbərliyinin federal və regional təbiəti mühafizə idarələrinin icra hakimiyyət orqanları əməkdaşlarının iştirakı ehtimal olunur. Respublikanın İctimai Palatasında Dağıstanın nəqliyyat infrastrukturunun vəziyyəti və inkişaf perspektivləri müzakirə olunub. İctimai Palata sədri Həmzət Həmzətovun sözləri ilə qeyd olunan məsələ Respublikamız üçün mühüm əhəmiyyət kəsb edir. Qabaqcıl nəqliyyat infrastrukturu iqtisadi artım üçün strateji əhəmiyyətə malikdir və şübhəsiz ki, gələcəyə gedən yol deməkdir. Qeyd olundu ki, Respublikada xüsusi yol texnikasının təzələnməsi lazımı səviyyədə deyil. Yolların 80%-ində asfalt döşəmə müvafiq kriteriyə uyğun deyil. Nəqliyyat strukturunda qeydiyyata alınmayan və marşrut üzrə putyovkaları olmayan 10 minə yaxın adam öz nəqliyyatı ilə xəttə çıxır. Nəqliyyat, Energetika və Rabitə Nazirinin müavini Şaban Məhəmmədov Respublika rəhbərinin nəqliyyat infrastrukturu probleminin həllində əməyini qeyd etdi və bu əlaqədə Mahaçqala Hava Limanında işin yoluna salındığını vurguladı. Hazırda aeroportdan 11 aviaşirkət daşıntı ilə məşğuldur. Dəniz limanına gəldikdə burada açıq aksioner birliyi təşkil edilib və bütün aksiyalar dövlətin ixtiyarındadır. Odur ki, artıq bir çox xarici investorlar Mahaçqala Ticarət Limanı ilə əməkdaşlığa maraq göstərir. Dağıstan üzrə Daxili İşlər Naziri Abdurəşid Məhəmmədov sahə müvəkkilimiz Respublika forumunda çıxış edirkən qeyd edib ki, ötən il gedişində 5161 cinayətin üstü açılıb, 307 axtarışda olan cinayətkar yaxalanıb, 62 inzibati qanun pozuntusu aşkar edilib. Bununla belə o, residiv cinayət artımının müşahidə olunduğunu vurgulayıb. Təəssüflə qeyd edək ki, ötən il əvvəllər mühakimə olunmuş 2438 nəfər təkrarən məsuliyyətə cəlb olunub. Bu isə sahə müvəkkillərinin və yerli hakimiyyətin zəif işinə işarədir. Nazirin sözləri ilə ötən il 1358 Respublika sakini həbsxanalardan qayıtmışlar və onların hər biri sahə müvəkkilləri və cinayət axtarışı xidməti əməkdaşlarının diqqət mərkəzində olmalıdır. Cari il Dağıstanda 5 nəhəng beynəlxalq sərgi təşkil ediləcək. Müvafiq məlumatla Dagistan Expo mərkəzinin rəhbəri Məhəmməd Saruqlanov çıxış edib. Beləliklə, 2017-ci il gedişində Respublikamızda 14-cü dəfə İşgüzar Dağıstan 2017 beynəlxalq iştiraklı regionlararası sərgi forum, 4-cü Dagstroy Expo inşaat memarlıq sərgi forumu, 6-cı regionlararası beynəlxalq iştiraklı ixtisaslaşdırılmış mebel 2017, Dagprod Expo 2017-15-ci region arası sərgi yarmarka və 8-ci ixtisaslaşdırılmış Rusiya qızılı Daşqaş aləmi zərgərlik sərgisi təşkil ediləcək. Mahaçqalada qeyri-adi olimpiada keçir. Yarışlar kompüter proqramlarını kamil bilənlər arasında təşkil edilir. Respublikanın dövrü mətbu orqanlarının dizayner və səhifə bağlayan işçiləri olimpiadada iştirak edir və onlar müxtəlif kompüter proqramlarının kamil mənimsənməsi bacarığını nümayiş etdirərək bir-biri ilə rəqabət aparır. Olimpiada regional və final kimi iki mərhələdə keçir. Mərhələlər üzrə qaliblər toplanmış ballara əsasən müəyyən ediləcək. Gələcəyin trayektoriyası başlığı altında keçən Olimpiada yarışlarına Kompüter Qrafikası Akademiyası Tədris Mərkəzinin mütəxəssisləri nəzarət edir. Fevral ayının 1-dən etibarən əmək təqaüdlərinin bütün növləri 5,4% indeksasiya edilir. Bu siyahıya qocalıq üzrə əmək qabiliyyətinə malik ailə başçısının itirildiyi və əlillik üzrə nəzərdə tutulmuş təqaüdlər də daxildir. Dağıstanda bu artım 435 mindən artıq təqaüdçü üçün təmin ediləcək. Təqaüd fondu əməkdaşlarının hesablamalarına görə artım 300 rubldan 600 rubladək olacaq.
Bugün fevral ayının biri Rusiyanın yeni dövlətçilik inkişaf tarixində birinci olmuş ilk prezident Boris Yeltsinin doğum günü kimi əlamətdardır. 20-ci əsrin son illərində Rusiyanın ictimai-siyasi həyatında baş verməkdə olan proseslərdə Yeltsinin rolu bu hadisələr axınında ilk prezidentin tutduğu mövqe bugünə dək siyasətçilərin müzakirə mərkəzindədir. Siz xəbərlər buraxılışını dinlədiniz.